Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən ASTV xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Azərbaycanda bugün dövlət bayrağı günüdür. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva dövlət bayrağı gününə əlaqədar sosial şəbəkə hesablarında paylaşımlar etdilər. Niagara şəlaləsi üç rəngli bayrağımızın rəngləri ilə işıqlandırıldı. Ordumuzun mövqeləri atəşə tutuldu. Şuşa şəhərinin dayanıqlı su təminatı üçün alternativ mənbə yaradıldı. Koreya yarımadasında gərginlik. Şimali Koreya növbəti dəfə raket sınağı həyata keçirdi. İndi isə təfərrüatı ilə bugün dövlət bayrağı günüdür. Üç rəngli, ay ulduzlu müqəddəs bayrağımız hər birimizin qürur mənbəyi, ant yerimizdir. 30 ildən sonra Azərbaycan bayrağı yenidən Şərqi Zəngəzurda, Qarabağda qürurla dalğalanır. Bayrağımız ilk dəfə 1918-ci il noyabrın 9-unda Azərbaycan Xalq Cumhuriyyəti Nazirlər Şurası tərəfindən təsdiqlənib. 1920-ci ildə Azərbaycanda Sovet hakimiyyətinin qurulması ilə bu bayrağımız da ləğv edildi. İkinci dəfə üç rəngli bayrağımız 1990-cı il noyabrın 17-sində Ulu Öndər Heydər Əliyevin sədrliyi ilə keçirilən Naxçıvan Ali Məclisinin sessiyasında qaldırıldı. 1991-ci il fevralın 5-də isə Azərbaycan Ali Soveti üç rəngli bayrağın dövlət bayrağı kimi qəbul olunması haqqında qanun qəbul etdi. Müstəqilliyimizi bərpa etdikdən sonra Azərbaycanın dövlət bayrağı milli suverenliyimizin simvolu kimi müqəddəs dövlətçilik rəmzlərimizdən birinə çevrildi. 2009-cu ildə Prezident İlham Əliyevin dövlət bayrağı gününün təsis edilməsi ilə bağlı sərəncamı və hər il noyabrın 9-unun bayraq günü elan olunması müstəqilliyimizə, dövlətçiliyimizə verilən ən yüksək dəyərlərdəndir. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev 9 noyabr dövlət bayrağı gününə əlaqədar rəsmi sosial şəbəkə hesablarında foto paylaşıb. Birinci vitse-prezident Mehriban Əliyeva da sosial şəbəkə hesabında 9 noyabr dövlət bayrağı günü münasibəti ilə paylaşım edib. Paylaşımda zirvələrdə dalğalanan Azərbaycan bayrağının fotosu əks olunub. Ötən gün saat 18:40-dan bugün saat 2:20-yədək fasilələrlə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca, Əzizli, Yuxarı Zağalı və Tozqala rayonunun Çınarı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Molla Bayramlı, Yellicə, Zəylik, Zağalı və Toz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bundan başqa Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Xocavənd rayonu istiqamətində yerləşən mövqeləri də atəşə tutulub. Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb. İki il əvvəlin bugünü Azərbaycan ordusu Füzuli, Xocalı, Xocavənd, Cəbrayıl, Qubadlı, Zəngilanın daha 69 kənd, qəsəbə və strateji yüksəkliyini işğaldan azad etdi. Düşməndən təmizlənən yaşayış məntəqələrimizdən biri də Xocavəndin Tux kəndidir. İndi biz əməkdaşımız Elnur Tofiqlə bağlantı yaradırıq. O hazırda Tux kəndindədir. Salam Elnur, hər vaxtınız xeyir olsun. Buyurun, eşidirik sizi. Salam, hər vaxtınız xeyirli olsun bizə sizi və biz izləyən bütün tamaşaçılarımızı Azad Qarabağımızdan, daha doğrusu Xocavənd rayonunun Tux kəndindən salamlayırıq. İndi Elmin, sən göstər Tuğun gözəlliyini. Tux həqiqətən də öz gözəlliyi ilə göz oxşayan, sanki yaradanın bəxş etdiyi bir gözəllikləri özündə etifa edən bir tarixi kəndimizdir. Tux həqiqətən də çox tarixi bir kənddir. Xalqımıza, millətimizə, dövlətimizə tarixi şəxsiyyətləri, elm adamlarını bəxş etmiş bir kənddir. Tuğda ilk məktəb 1835-ci ildə Mirmehdi Xəzzani tərəfindən primitiv bir məktəb yaradılıbdır. Daha sonra 1880-ci illərin sonunda məhz Rusiya çarının rəsmi sərəncamı ilə Tuğda
Rus-Avropa məktəbi yaradılıbdır və beləliklə də Şuşa qəzasında ilk məktəb binası məhz Tuğda olub və Tuğ həm də bəy evləri ilə məşhurdur. Doğrusu, işğaldan sonra həmin gözəllikləri bir o qədər də görmək mümkün deyil. Xüsusi ornamentlərlə, xüsusi memari üslubla inşa olunmuş evlər demək olar ki, işğal dönəmində ermənilər tərəfindən tamamilə dağıdılıb. Amma bütün bunlara baxmayaraq, 2020-ci ilin məhz elə bu günü Müzəffər Ali Baş Komandanımızın yaratdığı rəşadətli Azərbaycan ordusu digər torpaqlarımız kimi Tuğu da işğaldan azad etdilər. Artıq Tuğ öz azadlığına qovuşub və bugün biz bura səfərə gələrkən özümüzlə Tuğdan olan sakinləri də gətirmişik, onların fikirlərini də öyrənmişik. Elm adamları gəlib bizlə. Yəqin ki, qarşıdakı xəbər saatlarının birində həmin reportajı sizə təqdim edə biləcəyik. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Təşəkkür edirik, Elnur, Tuğla bağlı fikirlərinizi bizlə bölüşdüyünüz üçün. Şuşa şəhərinin içməli su təchizatı sistemlərinin yenidən qurulması layihəsi uğurla davam etdirilir. İşğaldan azad edildiyi ötən müddətdə şəhəri su ilə təmin edən mövcud magistral kəmərin qəzalı hissələri yenilənib. Zarısılı çayı üzərində alternativ su mənbəyi yaradılıb. Hazırda isə şəhərdə mərkəzi anbarların inşası davam etdirilir. Şuşanın dayanıqlı və keyfiyyətli içməli su ilə təmin olunması məqsədilə alternativ su mənbəyinin yaradılması layihəsi üzrə işlər yekunlaşıb. Daşaltı kəndinin yaxınlığında Zarısılı çayının məcrasında su toplayıcı bənd tikilib. Mürəkkəb relyefdə çayın qarşısında bəndin inşası ilə paralel burada toplanan suyun şəhərə nəqli məqsədilə müasir nasos stansiyası və 2,6 km uzunluğunda kəmərin tikintisi işləri aparılıb. Hazırda son tamamlanma işləri həyata keçirilir. Bəndin su tutumu həcmi 25 min kuba bərabərdir. Hal-hazırda gördüyünüz kimi bənd tam şəkildə montaj işləri yerinə yetirilmiş, işlər yekunlaşmışdır. Təsdiqlənmiş layihəyə uyğun olaraq Şuşa şəhərinin relyef baxımından hündür nöqtələrində 2 ədəd mərkəzi anbarın tikintisinə də başlanılıb. 2 kameradan ibarət qurğu qurulub. Yağıntının miqdarı az olanda birinci kamera bu suyu qəbul edir və çaylarda suların daşmasında artıq suların miqdarı artanda ikinci kamera bu suyu qəbul edir və 325-lik diametrlik boru ilə Şuşa şəhərinə nəql olunur. Şuşa şəhərinin içməli su və tullantı su təchizatı sistemlərinin yenidən qurulmasının növbəti mərhələsində şəhər daxili şəbəkələrin tamamilə yenidən qurulması, içməli və çirkəb su təmizləyici qurğularının inşası nəzərdə tutulur. Qeyd edək ki, 2 il əvvəl Şuşanın azad olunması uğrunda döyüşlər zamanı düşmən qüvvələri şəhəri içməli su ilə təmin edən hər iki magistral kəməri məqsədli şəkildə sıradan çıxarmışdı. Günay Bünyadzadə, ASTV Xəbər. Azərbaycan Dövlət Neft Şirkətinin Türkiyədəki törəməsi olan Sokar Türkiyə şirkəti 8 noyabr zəfər günü münasibəti ilə video çarx hazırlayıb. Materialda Qarabağ zəfərinin təkcə Azərbaycanın deyil, bütün Türk dövlətlərinin ortaq qələbəsi olduğu qeyd edilib. Şuşa vətənə qovuşarkən təkcə bir şəhəri deyil, ortaq xalq mahnılarımızı, incəsənətimizi, mədəniyyətimizi geri aldı. Azərbaycanın mədəniyyət paytaxtı Şuşanın işğaldan azad edilməsinin 2-ci il dönümü birlikdə qeyd edilib. Çünki biz bir millət, iki dövlət, biz birik. Videoçarxda bu ifadələr yer alıb. Videoçarx Türkiyənin bir sıra telekanallarında yayınlanır. Şuşa, ana vatanına kavuşurken sadece bir şehri değil, ortak türkülerimizi, sanatımızı, kültürümüzü de geri aldık. Azerbaycan'ın kültür başkenti Şuşa'nın kurtuluşunun 2. yıl dönümünü birlikte kutluyoruz. Çünkü biz bir millet, iki devletiz. Biz biriz. Sokar. Birlikteyiz, güçlüyüz. Yeri gelmişken İstanbul'un iki gitəni birləşdirən 15 İyul Şəhidlər Körpüsü, eləcə də tarixi Qalata Gülləsi Azərbaycan bayrağının rəngləri ilə işıqlandırılıb. Kompozisiya sakinlər və bu şəhərdə qonaq olan turistlər tərəfindən böyük maraqla qarşılanıb. Qeyd eləyək ki, ölkəmizə və qardaşlığımıza aid əlamətdar günlərdə həmrəlik nişanəsi olaraq Boğaz Körpüsü və Qalata Gülləsinin Azərbaycan bayrağının rənglərinə boyanması ənənə halını alıb. Dövlət bayrağı günü münasibəti ilə dünyanın ən böyük şəlaləsi Niagara'da da üç rəngli bayrağımızın rənglərinə bürünüb. Ölkəmizin Amerika Birləşmiş Ştatlarındakı səfiri Xəzər İbrahim Twitter hesabında bu görüntüləri paylaşıb. Səfir Niagara şəlaləsi Azərbaycan bayrağının rənglərində dövlət bayrağı gününüz mübarək deyə qeyd edilir.
Dünyanın arasında yaşamasından asılı olmayaraq, bu günlərdə bütün Azərbaycanlıların ürəyi xüsusilə vətənlə döyünür. Vətənin xoş gününü Azərbaycanın BMT-nin Cenevr şəhərindəki və digər beynəlxalq təşkilatlar yanında daimi nümayəndəliyi də qeyd edib. İsveçrədə yaşayan Azərbaycanlılar, bu ölkədə fəaliyyət göstərən digər ölkələrin səfirləri, diplomatik nümayəndəliklərin rəhbərləri Azərbaycanın zəfər günü münasibəti ilə bir araya gəldi. Öncə torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərin ruhu bir dəqiqəlik sükutla anıldı. Azərbaycanın himni dinlənildi. Azərbaycanın BMT-nin Cenevrə şəhərindəki və digər beynəlxalq təşkilatlar yanında daimi nümayəndəsi Qalib İsrafilov iştirakçılara Azərbaycanın zəfər yolu barədə danışdı. Türk dilli ölkələr adından isə Azərbaycan xalqını Özbəkistanın İsveçrədəki səfiri Uluqbek Lapasov təbrik etdi. Bu yaxınlarda fürsət tapıb Birləşmiş Millətlər Təşkilatının himayəsi altında keçirilən beynəlxalq konfrans çərçivəsində Bakıda oldum. Bakıya ilk gəlişim idi. Təəssüratlarımı bölüşmək istəyirəm. Biz Azərbaycanın dinamik inkişafına əmin olduq. İlham Əliyevin rəhbərliyi ilə ölkənin düzgün istiqamətdə necə inkişaf etdiyini görmək üçün 1-2 gün kifayət etdi. Onun apardığı islahatlar bütün sahələrə əhatə edir. Bunlar iqtisadiyyat, nəqliyyat, sosial məsələlər, humanitar məsələlərdir. Bu, ölkənin siyasi transformasiyasıdır. Bu bayram və ölkənizdə aparılan uğurlu islahatlar münasibətilə Azərbaycan xalqını təbrik edirəm. Yaşasın Özbəkistan, Azərbaycan dostluğu. Да здравствует наша дружба совместная узбекско-азербайджанская. Bayram tədbiri Azərbaycandan dəvət olunmuş musiqiçilərin maraqlı çıxışları ilə davam etdi. Qonaqlara Azərbaycandan dəvət olunmuş aşbazların hazırladığı milli mətbəximizdən təamlar da təqdim olundu. Günay Məmmədova, Fərdə Abbasova, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Cenevrə, İsveçrə. Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən vətən övladlarının xatirəsi daim yad edilir. Zəfər gününün ikinci il dönümü münasibəti ilə məscidlərdə şəhidlərin ruhuna dualar oxunub. Xalqın qəlbində zirvədə qərar tutan şəhidlərimiz unudulmur. Onlar daim hörmətlə anılır. Vətən uğrunda canından keçənlərin xatirəsi zəfər günündə paytaxt məscidlərində də yad edilib. Ruhlarına dualar oxunub. Vətən yolunda şəhid olanlara ölü deməyin. Müsəlmanların müqəddəs kitabında belə deyilir. Xatirələri əbədiyən qəlbimizdə yaşayacaq qəhrəmanlarımız ibadət ocaqlarında da yad edildi. Cənnətdəki şəhidlərimiz üçün dualar oxundu, namaz qılındı. Heydər məscidində Vətən müharibəsinin şəhidləri hörmətlə anıldı. Sonsuz şükürlər olsun ki, biz özümüzə qayıtdıq, bir Azərbaycan xalqı olaraq birləşdik, dinimizə önəm verdik və vəhdətə əhəmiyyət verdik. Birləşdik, güclü bir xalq olaraq, güclü bir ordu olaraq vətənimizi işğaldan azad edə bildik. Şəhidlərimiz üçün Quran-ı Kərim oxundu, onların ruhları üçün dualar edildi, biz də burada iştirak elədik. Uca Allahdan bir daha da onların məqamlarını ucalmağını diləyirik. Bildirildi ki, vətən müharibəsində təkcə torpaqlarımız azad olunmadı, həm də dağıdılan, vandalizmə məruz qalan ibadət ocaqlarımız da əsarətdən qurtuldu. David Nuraşvili, Sehraç Azadoğlu, Kazım Quliyev, ASTV Xəbər. Növbəti sujetimizin qəhrəmanı vətən müharibəsində igidliklə vuruşub. Zəfər bayramının ikinci il dönümündə Prezident İlham Əliyevin sərəncamı ilə Nicat Tarıverdiyev ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunub. Bugün Nicat Tarıverdiyevin xatirəsini ehtiramla anırıq. Əməkdaşlarımız Nicatın uyduğu 2-ci fəxri xiyabanda keçirilən anım mərasimində olublar. Nicat ailənin yeganə övladı idi. 22 yaşının içində idi. Bitib tükənməyən arzuları vardı. İllərlə çəkdiyi zəhmətin, aldığı təhsilin bəhrəsini gözləyirdi.
Təkcə özü yox, anası, atası, əzizləri. Amma ömrünün ilk sevinci ilə sonu arasında zaman kəsiyi heç tamam kəmal 22-yə də çatmadı. Onun qısa ömrü bir zirvədə bitdi, şəhadət zirvəsində. Sən bugün qalibsən. Qaliblər, zəfəri yaradan şəhidlərdən birisən. Mən tək Nicatın anası yox, 3000 şəhidin anasıyam. Nicatsız keçən bu 2 ildə bir gün də olsun unudulmadı Nicat. Anası, əzizləri, dostları, xalqımız onu yaşadır. Bugün də hamı onunla danışdı. Hər kəs qəhrəman Nicatı fəxrlə xatırladı. Onun haqqında xatirələrini bölüşdü. Nicat olduqca mehriban evladı. Bu mənim vətənimin, vətənim uğrunda. Şəhadət olduğu üçün mən qürur hissi duyuram. Nicat 1998-ci il noyabrın 17-sində Bakıda anadan olub. 132-134 saylı təhsil kompleksində oxuyub. Ali təhsil alıb hərbi xidmətə, oradan da müharibəyə yollanıb. Artilleriya bölüyündə xidmət edib. Həmişə Qarabağı biz azad edəcəyik deyirmiş. Bütün təsadüflər həm də zərurətdir məntiqi ilə yanaşıb, Nicatın 44 günlük savaşdakı xidmətlərindən danışılanları dinləyəndə adam bu ağla sığmaz məntiqi qəbul edir. Nicat qələbəyə sayılı saatlar qalmış, noyabrın 9-unda bayraq günündə şəhid olub. Çox sevdiyi üç rəngli bayrağa bükülüb, geri qayıdıb. Noyabrın 17-sində ad günündə, 2-ci fəxri xiyabanda torpağa tapışırılıb. Allaha bağlı bir insan idi. Döyüşdə də heç var yorulmazdı. Qəhrəmancasına döyüşdü, qəhrəman kimi də şəhid oldu. Nicat Tarverdiyev Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi uğrunda gedən döyüşlərdə göstərdiyi igidliyə görə vətən uğrunda, Suqovuşanın azad olunmasına görə cəsur döyüşçü medallarına layiq görülüb. Bu il Zəfər Bayramında növbəti təltifini də alıb. O, Prezident İlham Əliyevin sərəncamı ilə 3-cü dərəcəli vətənə xidmətə görə ordeninə layiq görülüb. Nicatın adının əbədiləşdirilməsi üçün doğulduğu Şamaxı şəhər Dədə Günəş kəndində Nicat bulağı tikilib. O, Dədə Günəşin ilk şəhididir. Nicat onun kimi minlərlə oğul, böyük qələbəni görməsə də, adlarını heç zaman unudulmayacaq qəhrəmanların sırasına yazdırdılar. Və Qarabağ zəfərindəki sonrakı Azərbaycan bütün şəhidlərin ölümündən sonra əmanət qalan övlad sayılır. Firuzə Nadir, Aydan Əliyeva, Elnur Qəhrəmanov, Fatimə İsmayılova, ASTV Xəbər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Və sonda, Rusiya-Ukrayna müharibəsi davam edir. Dnepropetrovsk vilayəti yenidən hücuma məruz qalıb. Volodimir Zelenski ənənəvi video müraciətində cəbhədəki vəziyyətdən danışıb. Bu arada Amerika Birləşmiş Ştatları qarşıdakı qış aylarında Ukraynada hərbi əməliyyatların intensivliyinin azalacağını hesab edir. Rusiya ordusu Dnepropetrovsk vilayətinə yenidən kamikadze dronlarla hücum edib. Nəticədə logistika müəssisəsinin dağıldığı və ərazidə yanğının baş verdiyi bildirilir. Müəssisənin 4 əməkdaşı yaralanıb. Onlardan 3-ünün vəziyyəti ağır qiymətləndirilir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya ordusu son 24 saat ərzində 7 raket və 32 hava zərbəsi endirib. Həmçinin reaktiv yayılma atış sistemlərindən 70-dən çox hücum həyata keçirilib. Qeyd edilir ki, Rusiya hərbiçiləri Donetsk vilayətinin Pakhmut, Avdiyevka və Novopavlovsk istiqamətlərində irəliləyib. Особливо важко теж, як раніше, на Донецьку. Володимир Зеленский Украина силовых бувелерни Херсон ve Донецк vilayetlerinde müdafiəni gücləndirməyə davam etdiyini ve yaşayış məntəqələrini tədricən azad etdiyini bildirib. Nakaz onih ne zmenivsya, tak samo vyiti na informasiya məkanında hələ də cəbhədən gələn xəbərlərin sayında müəyyən azalma var. Məsələn, payızın əvvəli ilə müqayisədə daha az məlumat var. Lakin bu o demək deyil ki, döyüşlərin intensivliyində azalma var deyə Zelenski ənənəvi video müraciətində bildirir. Onun sözlərinə görə bütün cəbhə xəttində vəziyyət gərgin olaraq qalır. Ukrayna lideri ən ağır vəziyyətin hələ də Donetsk vilayətində olduğunu vurğulayıb. Eyni zamanda o əlavə edib ki, Rusiya hərbiçiləri böyük itkilər verir. Buna baxmayaraq, onlar Donetsk vilayətinin inzibati sərhədində çatmağa cəhdlərini davam etdirirlər. Zelenski vurğulayıb ki, Ukrayna əsgərləri Donetsk vilayətində ruslara 1 sm belə torpaq verməyəcək. Ukraynada geniş miqyaslı hücum əməliyyatlarının keçirilməsi qarşıdakı qış aylarında hava şəraiti ilə çətinləşəcək, hərbi əməliyyatların intensivliyi azalacaq. Bunun isə Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirinin siyasi məsələlər üzrə müavini Colin Cole bildirir.
Onun sözlərini görə münaqişənin intensivliyinin azalması diplomatiya üçün imkanlar yarada bilər. Xavər Əliyev, Rövşən Əliyev, ATV Xəbər. Hörmətli tamaşaçılar, ATV Xəbərdən bu saata bu qədər. Xəbərlərin növbəti buraxılışı saat 16-da efirdə olacaq. Efirimizi isə Qaynana Bədii filmi davam etdirəcək. Bizi izləyin hələlik.